Xocalı soyqırımının 29-cu il dönümü yaxınlaşır. Ailəm və mən qurbanlar vəhşicəsinə qətlə getirilmiş 600-dən çox kişi, qadın, uşaq üçün dua edirəm. İkinci Qarabağ müharibəsində Bərdədə, Gəncədə həyatını itirənlər üçün də dua edirik. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Matthew Bryce bildirib ki, Xocalı soyqırımı müharibə cinayətidir. İnsanlığa qarşı törədilən cinayətdir. I'd also like to commend Azerbaijan. Mən eyni zamanda 2-ci Qarabağ müharibəsi başa çatdıqdan sonra Azərbaycanın davranışını da tərifləmək istərdim. Şuşaya nəzarəti geri aldıqdan sonra bütün hərbi əməliyyatlar dayandırıldı. Bununla da yüzlərlə, bəlkə də minlərlə əskər, mülkü şəxsin həyatı xilas edildi. Bundan başqa Azərbaycan hökuməti işğal altında olan Kəlbəcəri boşaltmaq üçün ermənilərə humanitar jest kimi əlavə 10 gün verdi. Qarabağda qalan erməni əhalisinə edilən yardımlar isə qalib ölkənin mülkü şəxslərə qarşı davranışı ona dair yeni model idi. Bununla da 1992-ci ilin fevralında baş verənlər arasında keskin ziddiyyət var.